Salam hörmətli izləyicilər, hər vaxtınız xeyir olsun. Bu gün Xırdalanın mərkəzdə Heydər Əliyev parkına, məktəbə, marşruta, bağçaya, bazara çox yaxın bir ərazidə, tam mərkəzdə yerləşən 16 mərtəbəli yaşayış binasının 2-ci mərtəbəsində ümumi sahəsi 63 kvadrat metrdən ibarət olan, 2 otağlı belə bir gözəl təmirli mənzilimiz çıxıb satışa. Mən hal-hazırda mənzilin giriş hissəsindeyim. Belə gözəl bir giriş hissələri, giriş hissəsi granit stepoldur. Işte, Buyurun, ümumiyyətlə granit olan hissələr istipold mənzildə belə gözəl və zövqlə təmir olunmuş bir giriş hissəsi var. Buyurun, bu giriş hissəsindən. Səf qapçısıdır. Burda girişdə sağda sanuzeri, buyurun. Belə bir sanuzeri var. Şəliqəli və yerüstü poldur. Buyurun, burada duş kabinası nəzərdə tutulub. Bu rəmanzinin giriş hissəsidir. Burada üzbərzdə qonaq otağıdır, pol parketdir. Təmirdən sonra mənzildə yaşayış olmayıb, bina tam yaşayışlı binadır. Binada qaz, su, işıq daimidir ki, sürətli lifti və interneti var. Yer çox gözəl bir yerdir. Parka 50 metr məsafədə yerləşir. Fırdalanın mərkəzidir, kupçalı binadır. Buyurun, belə bir gözəl zəvrla təmir olunmuş Qonaq otağı var. Qonaq otağının baş hissəsində mətbəx yığılıb. Burda mətbəxə keçid var. Mətbəx ölçüləri kifayət qədər. Şığırlı və genişdir. Buyurun. Mənzil çoxsalı mənzildir. İndi isə bir keçirək mənzilimizin yataq otağına. Ümumi sahə 63 kvadratmetrdir. Buyurun. Burada yataq otağıdır. Yataq otağı çox çox gözəl, gözəl və zövqlə təmir olunub. Buyurun mən sizə təqdim edirəm. Yataq otağının baş hissəsindən balkona çıxış var. Belə bir balkonu var. Burada kombi aparatığı olması üçün yer nəzərdə tutulub. Mənzil kubçalı mənzildir. Ümumi sahəsi 65 kvadratdır. İlkin qiyməti 75.000 manat nazarda tutulub. Real alıcıya təbii ki, evə baxdıqdan sonra endirim olunacaq. Hörmətli izləyicilər, sizin də satışda mənziliniz, mülkünüz varsa bizimlə əlaqə saxlaya bilərsiniz. Tez bir zamanda satışına gələ bilərik. Əlavə məlumat almaq üçün kanala abunə olun, videolarımızı bəyənmək unutmayın. Bizi izləməyə davam edin. Sağ olun, təşəkkürlər.